cinsi yolla ötürülən yeni göbələk infeksiyası aşkar edilib. Sağlamlıq üzrə mütəxəssislər 30 yaşlarında New York sakinində cinsi yolla ötürülən infeksiyanın ringworm adlı formasını aşkar edib. Yeni və yüksək yoluxucu cinsi yolla yayılan göbələk virusu Amerika Birləşmiş Ştatında qeydə alınan ilk hadisədir. New York University Grossman Tibb Məktəbinin dosenti Dr. Avram Kaplan deyib ki, səhiyyə işçiləri bilməlidir ki, Trichopyton mentagraphiti type 7 indi Amerika Birləşmiş Ştatında çatmış ən ağır dəri infeksiyaları qrupuna aiddir. Kaplan bu infeksiyaya yoluxan, onbası və aşağı ətraflarında səpkilər əmələ gələn New York sakini haqqında dərc olunan nümunə araşdırmasının həm müəllifidir. Avropada, xüsusən də kişilərdə cinsi əlaqə zamanı bu yoluxma halları artmaqdadır. Nümunə araşdırmasındakı adam İngiltərə, Yunanistan və Kaliforniyaya səfər edib. Səyahət zamanı kişilərlə cinsi əlaqədə olduğunu bildirib, heç bir oxşar dəri problemlərini açıqlamayıb. New York University Grossman Tibb Məktəbinin tədqiqatçıları bildiriblər ki, mövcud göbələk terbinafin müalicəsinə müqavimət göstərir. İtrakonazol antifungal tabletləri daha yaxşı nəticələr versə də, Dr. Kaplan bu dərmanın xəstənin sağlamlığında müəyyən ağır yan təsirlər yaratdığını və prosesin uzun müddətli olduğunu vurğulayıb.